Salam dostlar, Spangasmod kanalına abunuz, hoş geldiniz. Bugün Brawl Stars oynayalım. Dostlar, videomuza keçməmişdən əvvəl videomuza like atmağı və kanalımıza abunə deyilsiniz, abunə olmağı unutmayın. Altta rəylərə də fikirlərinizi bildirməyi unutmayın. İndi isə keçək videoya. Bəli dostlar, videodayam. Bugün söz karakterini yüksəldəcəyik. Yəni Edgar karakterimiz də var. Yəni Edgar karakterini almışdım o bir videoda, yəni digər videoda. Onu da izləməyi unutmayın. Yəni bundan əvvəlki videonu da izləməyi unutmayın. O videoda Edgar karakterini almışdım. Və ifadələr almışdım bəzi. Yəni ücretsiz şəkildə, yəni o videonu da izləməyi unutmayın. Yəni söz karakterini yüksəltmək lazımdır. Öldürdüm. Emzi öldürdüm. Yaxşı gedir. Bir nəfər indi öldürdü. Qabağımızdakı Edgar'dır, bax Edgar. Yəni Edgar deyək. Mən Edgar deyirəm. Edgar'ın ultisi hazırdır. Amma 2 səviyyə oldu. Məndən qaçır Edgar. Edgar'a qaça bilərsən ki ayrı. Bir dənə qırağa tullana bilirdin. Tullan. Hızlan deyil adı. Hızlandı hə. Məndən qaçanmazsan ha. Bax tutaşam axıda səni. Bax gözümdə sən. Gözümdən ayrılma. Takip edirəm. Ha, püsü. Heç bir şey diqqətimi dağıda bilməzdi. Onu aldım. Bəli, indi bir dənə də burada Edgar var. O da məndən qaçır. Bunu da ala bilsək. Ultimi basmadım. Ultimi biraz tez bassaydım. Yenə bir şey ola bilərdi. Nəsə, utduq yenə də. Deməli 7 rütbə olduq. Jeton katlayıcılarımız da budadır. İndi nə qarırıq? Yenə başqa bir yerdə oynuruq təbii ki. Halda oynayaq, məsələn, Elmas Kapaza da oynayaq bir dəfədə. Yəni, müxtəlif yerlərdə oynayaq ki, yəni, maraqlı olsun. Sonra da savaş topunda oynayacaq. Ondan sonra da başqa bir yerdə. Qabağımızdakı bir nəfər Byron karakteri idi. Byron deyilər də. Byron karakterini almışdı qabağımızdakı bir nəfər rəqibimizdən. Yəni 300 kristaldır o Byron karakteri. Yəni yığıb aldı, halaldır. Nə deyim onu? Amma mən təbii ki bravo pas alacağım yəni ona. Yəni Byron karakteri bildiyiniz kimi 300 kristaldır. Yəni 300 kristal da az deyil. Elə bildim mən öldürdüm, Karlı. Sən deməli 8 bit öldürmüş. Mən yenə də vurmaq istəyirəm. Vuramadım onu. Tez qıraqdan vurdum, aldım. Bax, aldım dala çəkildim, gördünüz. Yəni qabağa getməyəcə bax. Qabağa getdizmi, yəni üçü də bir rəşib sizi öldürə bilər. Ondan sonra kristallarınızı alacaq. Ondan sonra da həm takım arkadaşlarınızı zərər verərsiniz, həm belə özünüzə. Yəni, belə deyim, mən çox da qabağa getmirəm, baxın. Bunu tehdit edirsən, yenə də risk eləmək olmur. Yəni, əsas, yəni, kristalla almışıq, dala çəkin, dala, hamınız dala çəkilməliyiz. Qabağa gedinməli. Dala çəkilin ki, yəni, alf qaçmasınlar da, belə deyim. Yəni, mən görsünüz nə qarırım. Başım qarışdı, kameraya baxdım. Az qala gedirdim, ha. Alf qaçsa şeydi var yoxsa. Alf qaça bilər var. Emiz oldadır. Qoy 3 səviyyə edək. Olduq 3 səviyyə. Qılıncımız yoxdur hələ. Yəni imkan elədiksə, yəni mən də vururam qıraqdan, yəni azmaz. Aha, dal, çəkil, dala çəkil, dala gəl görək. Bizim dostumuz oradadır.
Aha. 10'a 10. 11. Peni sen çaş dağa çekiləydin, neyse. Ölməsən yaxşıdır. Yani heyif. Deməli ucuzduq yani. Ucuzduq. Olsun. Ne olmaz yani. Olsun da. Başka evde oynayaq. Halda oynayaq. Hediye tavanında girdim ve oynamaya başladım. Başlayaq görək. Görsəm bunda udacaq mı, uduzacaq mı? O maraqlıdır. Yanımızda bir tane Edgar, bir tane de Söz. Onların hediyesini alıp bizi tarafa kaçırmak lazımdır. Böyle olan halda oluruz. Ben kaçıram gedirəm qabağına. Birini öldürdüm. Hani şey, hediye. Hediye qabaqda tez onu almaq lazımdır, al. Apardıq bir tanesini. 1-0 qabaqdayıq. Emzi oradan vurur. Müdaxilə eləməyə gəlirəm. Öldürə biləcəm onu. Öldürdüm. Mən qoruyuram. Sən get. Edgar, sən rahat get. Mən buradayam. Bu qədər utduq. Çox asan bir qalibiyyət oldu. Həqiqətən də. İndi də hard oynayaq. İndi də kuşatmada oynayaq. Bir dəfə də kuşatmada oynayaq. Ondan sonra da vaxtımız qalsa yerdə də oynayaq. Neyse, girdik oyuna. Görək nə var. Getdik. Muskası da biraz farklıdır. Fikir sizə. Edgar bir dənə şey alıp kaçtı. Nə deyirlər ona? Kupanı. Bir tane de ben aldım. Bura neye geldim ki? Öldüm geldim. Geldim. Dynamite buradayım. Bombaladı beni. Biz onu da aldım. Yani biraz başını katmağa çalışayım bunun. Edgar öldürdüm. Bir tane de iki seviye var. Bastım iki seviye oldu. Oha, bombalayırlar. Dynamite'a bak hele. Bombanı attı, Frank araçtı. Edgar'ı da mən aldım böyledən. Üstünlük olardadır. Yani çünkü çok az zannımız kaldı. Hakikaten de ucuzdu hakikaten de. Yani ucuzdur hakikaten de. Böyle. Hediye tavanını unuttuk ama. Buralarda ucuzdu. Ne bileyim. Böyle. Söz budadır. Sözü öldürdüm. Kuşatmaya hakikaten de ne deyirlər buna, dynamite yaxşıdır hakikaten de. Çünkü böyüden bomba alabilir, vurabilir. Qıraqdan da mən vururam. Dynamite'ı öldürdüler. Uduzduq yani ki. Neyse. Neyse, bir kristal itirdik. Ama xeyla kalmışız. Yeni səviyyəyə gəldik, yeni kademe atladıq. İndi də bir dəfə də savaş topunda oynayaq. Ondan sonra da yavaş yavaş videonu bitirək. Vaxt qalsa da çariyədə də oynadık. Başladıq oyuna. İki tərəfdə mücadilə aparırıq. Edgar qaçdı qabaqda. Sözü öldürdüm ki ona mane olmasın. Ama mane oldular ona da. Top almağa çalışıram. Neyse, aldık onu. Tez qıraqla qıraqla mən getməyə çalışacağım. Neyse. Yani Piper məncə savaş topu xəritəsinə məncə aid deyil. Məncə. Bura ait şeylidir, ne bileyim El Primo'dur, hemen böyle fikirleşirəm. Ne bileyim Frank'dır. Ama oynaya bilene, yani Piper her yerde yaxşı. Oynaya bilene.
Bəli dostlar, bunu da aldıq. Edgar təpəsi dağıldı, yəni sağdakinə baxın. Bəli dostlar, 61 səviyyə oldu. Həqiqdən də maraqlı idi. Bu da 2 dənə jetonu da buradan alım. Nəysə belə. Nəysə dostlar, videomuzun sonuna gəldik. Videomuza like atmağı və kanalımıza abunə deyilsiniz, abunə olmağı unutmayın. Gələn oyun videosunda görüşərik. Sağ olun.